Azad Azərbaycanda ATV xəbərə baxırsınız. Bugün Milli Məclisin növbədən kənar sesiyası çərçivəsində əmək və sosial siyasət və iqtisadi siyasət, sənaye və sahibkarlıq komitələrinin 2020-ci il dövlət büdcəsi haqqında qanuna dəyişikliklər edilməsi barədə iclasları keçirilib. İclaslarda büdcə müzakirələri zamanı bəzi məqamlar da önə çəkilib. Maliyyə Naziri Samir Şərifov bildirib ki, pandemiyanın qlobal iqtisadiyyata mənfi təsiri ölkəmizin tədiyyən balansının pisləşməsinə səbəb olub. Koronavirus pandemiyası iqtisadiyyatda negativ meyllərin artmasına səbəb olub. Bu il tətbiq olunan karantin rejimləri ölkədə işgüzarlığın zəifləməsi ilə nəticələnib. Pandemiyanın vurduğu zərərlərdən qaçmaq üçün dövlət büdcəsində dəyişikliklərin edilməsinə ehtiyac duyulur. Bu fikirləri Milli Məclisin İqtisadi Siyasət, Sənaye və Sahibkarlıq Komitəsinin iclasında 2020-ci ilin dövlət büdcəsinin müzakirələri zamanı Maliyyə Naziri Samir Şərifov bildirdi. O əlavə etdi ki, hesablamalar nəticəsində bu il dövlət büdcəsinin gəlirləri 24 milyard 124 milyon manat nəzərdə tutulur. Xərclər isə 27 milyard 492,2 milyon manat təşkil edəcək. Mart ayından pandemiya ilə bağlı tətbiq edilən karantin rejimi və sosial təcrid tədbirləri, hansıların ki, tətbiq edilməsi qeyri-mümkün idi, ölkədə işgüzar fəallığın zəifləməsinə səbəb olmuş və iqtisadiyyatın bir çox sahələrinin inkişafına mənfi təsir göstərmişdi. Bu zəmində qeyri-neft gəlirlərinin azalması və digər maliyyələşmə mənbələrinin daralması dövlət büdcəsinin icrasında ahəngdarlığın, belə onun gəlirləri və xərcləri arasında tarazlığın pozulması təhlükəsini yaratmışdır. Müzakirələr zamanı qeyd olundu ki, bu ilki dövlət büdcəsində pensiyalar, sosial müavinətlər və digər sosial ödənişlərdə heç bir azalma olmayacaq. Bu sahədə bütün proqramlar tam həcmdə yerinə yetiriləcək. Bütün vətəndaşlarımız əmin ola bilər ki, bundan sonra da onların sosial təminatında heç bir geriləmə baş verməyəcəkdir. Pensiyaların, müavinətlərin, təqaüdlərin və digər sosial ödənişlərin həcmi azalmayacaq, vaxtlı-vaxtında verilməsi təmin olunacaq. Sosial proqramlar, o cümlədən ümumi sosial yardım proqramları davam edəcək və özünə məşğulluq proqramları davam edəcək və məşğulluqla bağlı digər proqramlar da davam edəcək. Millət vəkili Vüqar Bayramov sosial təminatı və müdafiəni həyata keçirən müvafiq icra hakimiyyəti orqanının 2020-ci il dövlət büdcəsi haqqında qanuna təklif edilən dəyişiklikdə qeyri-büdcə mənbələrinin artımı, büdcə mənbələrindən maliyyələşən təşkilatlarında isə azalmanın proqnozlaşdırılmasına aydınlıq gətirilməsini istədi. Dövlət büdcəsi büdcədə maliyyələşən təşkilatlarda olan vətəndaşlarımızın əmək haqlarını ödəyir. Hətta onlar məcburiyyətli olsa da belə əmək haqlarını almaq imkanlarına malikdir. Bu halda bu istiqamət üzrə azalmanın olmasının səbəbi nədir? Məsələyə aydınlıq gətirilsin ki, nə üçün büdcə mənbələrində azalma, qeyri-büdcə mənbələrində isə artım proqnozlaşdırılır. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirinin müavini Anar Əliyev isə qeyd etdi ki, pandemiyanın özəl sektora təsiri danılmazdır. Bütün bu tədbirlər bu ilki dövlət büdcəsinin dürüstləşməsi ilə əlaqədardır. Bu tədbirləri əhali öz üzərində hiss etməyəcək. Hansısa ayrı-ayrı maddələrdə bu azalmalar var, amma bu o demək deyil ki, bu sahədə vətəndaşların müraciətlərinə baxılmayacaq və hansısa, belə deyək də, mən bunun adını çox daha çox qənaət qoymazdım, mən bunun adını fondun ehtiyatları hesabına azalma kimi qoyardım. Belə ki, yəni biz sosial müdafiə və sosial təminatla bağlı, müavinətlərlə bağlı, pensiyalarla bağlı hər hansı bir təminatlarda azalmaları gözləmirik. Hesabat dövründə daxil olmalar 1 milyard 702 milyon manat təşkil etmişdi. Bu da proqnozlaşdırılan məbləğdən 213 milyon manat və 14-14% artıqdır. Qeyd edək ki, komitə iclaslarında dövlət büdcəsinə təklif edilən dəyişikliklərlə bağlı qanun layihələri səsə qoyularaq Milli Məclisin sabah keçiriləcəyi plenar iclasına tövsiyə edilib. Əhməd Məmmədov, Ramin İsmayılov, ATV Xəbər.